Sizlərə çox gözəl bir 3 otaqlı kupçalı həyət evini təqdim edirəm ki, evin tikilişi, təmiri bir yana, yerləşmə yeri doğrudan da çox gözəl bir ərazidədir. Bugünkü gündə bu ərazidə 3 otaqlı həyət evi çox çətin məsələdir tapmaq. Evin də torpağın da kupçası olan, yerdən kürsülü, istipolla təchiz olunmuş, yüksək keyfiyyətlə tikilən bir həyət evimiz satılır. Yerləşmə yeri Masazır qəsəbəsi, Qurtuluş 93 yaşayış kompleksinin, yaşayış binalarının, parkın, bağçanın, əyləncə ticarət mərkəzlərinin tam yaxınlığında yerləşir. 2 sotdan artıq torpaq sahəsində inşa edilib. Gördüyünüz kimi həyətə bir maşın və digər maşını da daxil etmə imkanı var. Burada bağ hissəsi üçün torpaq sahəsi ayrılıb. Evin tikilişi zamanı qoşa daşdan istifadə olunub. Fundamental tikilişə malikdir, paket damdır. Evlər arasında məsafə qorunub və evlərin yanına, arxasına keçməyə mümkündür. Çox gözəl bir evdir. Həm təmiri, yerləşmə yeri, tikilişi həqiqətən də ideal üç otaqlı evlərdən biridir. Kombi üçün yer burada nəzərdə tutulub, kollektor sistemi burada yığılıb. Baxın, evin yan hissəsində nə qədər boş bir sahəsi var. İstəsəz burada gələcəkdə əl damı, bir həyət üçün mətbəx, bir sanitar qovşaq da düzəldə bilərsiniz. Qazı, suyu, işığı, kanalizasiyası var. Eyni zamanda qeyd edim ki, su 24 saat fasiləsizdir. Sənəd evdə, torpaq da kupçadır. Masazır Qurtuluş 93 yaşayış kompleksinin yaxınlığı hündür bir yerdədir. Evimiz ümumilikdə istipolla təchiz olunub və bu da qaza qənaət baxımından çox böyük bir üstünlükdür. Həqiqətən də çox yaxşı bir evdir. Döşəmə, koridor və sanuzel, mətbəx hissəsi qranitdir. Dama çıxış qoyulub, tavanda gizli işıqlar, spotlar bəzədilib. Bu hissədə evimizin belə bir gözəl, geniş bir mətbəxidir ki, pəncərəsi həyətinə açılır. Bütün otaqlarda gizli işıqlar yığılıb. Əla bir evdir. Sənəd kupçadır, evin də torpağın da kupçası var. Bu hissədə evimizin belə bir gözəl qonaq otağıdır. Eyni qaydada bu qonaq otağında da tavanda gizli işıqlarla bəzədilmişdir. Pəncərəsi şəbəkə pəncərə, hündür ərazidə kommunallar daimi, qiymət endirilmiş bir qiymətdir. Əvvəlki qiymət 95 min manat, hal-hazırdakı qiymət 89 min manata endirilib. Endirildiyi üçün sizlərə çəkib təqdim edirəm və qiymətdə də endirim olsa, yəni az bir endirim nəzərdə tutulub ki, yəni şirinlik kimi ev sahibi dedi ki, təcili pul lazım olduğu üçün qiyməti onsuz da endirmişəm və yenə də cüzi endirim edəcəm. Alıcı ilə satıcı arasında razılıqdan sonra hamamın aksesuarları quraşdırıla bilər. Bütün pəncərələrin hamısı öz həyətinə açılır. Çox gözəl, əla evdir. Mən bəyəndim. Satışda belə üç otaqlı evlər çox az hallarda olur. Həm yerləşmə yeri, təmiri, tikilişi, qiyməti çox yaxşı bir qiymətdir. Dəyərli izləyicilərimiz, otaqların hamısı göründüyü kimi genişdir. Yəni videoda nə görürsünüzsə odur. Buyurub zəng edib əlavə məlumat ala bilərsiniz. Sağ olun.